Son vaxtlar ölkədə falçı, cadugar, ekstrasens adı altında fəaliyyət göstərib, insanların pulunu talayan bir qrup şəxslərə inam nədənsə artmaqdadır. Bu tip insanların özünə məxsus hərəkətləri nə qədər dözülməz və anormal olsa belə, insanlar heç bir irad bildirmək haqqında düşünmür. Bu tip fəaliyyətlə məşğul olan insanlardan biri də ölkənin cənubunda fəaliyyət göstərən Molla Məmməd Səfadır. Belə ki, indi göstərəcəyimiz kadrda o müştərilərlə etik normalardan kənar danışaraq öz fikirlərini ifadə edir. Onu da bildirək ki, bir neçə vətəndaş Molla Məmməd Səfanın bu cür etik çərçivəyə sığmayan ifadələr işlətməsini bildirib. Bəs belə yerdə kimdir günahkar? Bu vəziyyəti bilərək Molla Məmməd Səfanın yanına gedən vətəndaş, yoxsa ağzına yiyəli edə bilməyən Molla Məmməd Səfa? Bax buna cavabı hər kəs özündə axtarsa daha yaxşı olar. Sikin başı eləyir qırmızı, qırsası eləyir kəməni, didi eləyir qara. Qara. Yəni, belə yolda görür o arvad ya. Arvad deyir, valla, el olsun, nə istəyir, deyir, məndə bacı günah yoxdur, anladan əmr gəldi. Bu fəqirlərin balası elə zarif təsir olur. Bu qırmızını kinə soxdun, ondan mayor əmələ gələr. Mayor. Dedim, sənə qurban olam, mülabim, mənə sürtdən, belə istəyir. Ya, beni sürtdən, ya, dedi, bunları sürtdən patlat oldu ya. Orada sürtdən, ben de istiyordu. Arvadın yüreği sakin gelmedi. Dedi, bilirsen uğraşmalar ne var? Allah benim başımda çok nifalar yazır. Çox nisalaya. Yəni, Məhməd, orada qeynət suyu salam.